Almaniyada fəaliyyət göstərən Azərbaycan diaspor təşkilatları Ermənistanın Berlindəki səfirliyi qarşısında piket keçirib. PKT işrətçiləri dövlət sərhədində Ermənistan silahlı qüvvələrinin törətdiyi geniş miqyaslı təxribata etiraz edib. Azərbaycan ərazilərində minaların basdırılması və itkin düşmüş Azərbaycanlıların taleyilə bağlı haqq səslərini ucaldıblar. Azərbaycan və Türkiyənin bayraqları dalğalandırılıb. Qarabağ Azərbaycandır. Azərbaycan sülh istəyir. Ermənistan öz qeyri-qanuni qoşunlarını Qarabağdan çıxar. Ermənistan sülh müqaviləsini imzalayır. Ermənistan təcavüzkâr siyasətini dayandırır. Ermenistan terroru dayandırır və digər şhuarlar səsləndirən soydaşlarımız təxribatlara etirazlarını ifadə ediblər.